Bir neçə yer var ki, orucluq ayının hörmətini qorumaq üçün həmin kəslər bəyənilir, müstəhəb edir ki, orucu pozan işləri görməsinlər, yəni orucu pozan işləri yerinə yetirməsinlər. İlk olaraq o müsafir ki, əgər zöhürdən qabaq səfərə getmiş və həddi tərəxxüsdən sonra orucunu açmış, gün batanıcan, yəni məğrib azanıcan Ramazan ayının hörmətini qorumaq üçün yaxşı olar ki, orucu pozan işlərdən, yemək, içmək və bu kimi başqa işləri də həyata keçirməsin. Və eyni zamanda bir nəfər ki, zöhr azanından öncə səfər etmiş və zöhr azanına can öz vətəninə və ya 10 gün qalacağı yerə çatmamış. Yəni, zöhürdən sonra çatmasına baxmayaraq belə orucu pozan işlərdən özünü qorumalı. Və eyni zamanda bir nəfər ki, Ramazan ayında zöhürdən sonra xəstələnmiş və üzürlü səbəbdən orucunu açmışsa, ayın hörmətini saxlamaq üçün doyum qarına yeməməli və içməməli. Və bir də əgər bir nəfər heyizli və nifaslı xanım gün ərzi heyiz və nifas qanından pak olarsa, istər zöhürdən əvvəl, istər sonra fərq eləməz, bəyənilən işlərdəndir ki, müstəhəb əməllərdəndir ki, orucluq ayının hörmətini qoruyaraq, o pak olan müddəti, qalan müddəti orucu pozan işləri yerinə yetirməsin. Əziz dinləyicilərimiz, oruc tutan şəxsə müstəhəb və bəyənilən əməllərdən biri də namazını qılıb iftar etməsidir. Əgər onun namaz qılmasını gözləyən insanlar varsa, yəni namazını qıldıqdan sonra iftar etsinlər, bu şəkildə onları gözlətməsin deyə, onları intizarda saxlatmasın deyə öncə iftarını edib, sonra namazını qıla bilər. Hər halda çalışmalıyıq ki, namazı öz fəzilət vaxtində, əvvəl vaxtında qıla. Amma burada insanları gözlətməmək üçün, onları intizarda saxlamamaq üçün etmək olar ki, öncə iftar edilsin və sonra namaz qılınsın.